Mərkəzi Bankda bütün statistik məlumatların vahid elektron platformada toplanmasına, avtomatik rejimdə və keyfiyyətli emal olunmasına, informasiyanın çevik yayılmasına imkan verən yeni sistem yaradılıb. Elektron statistika və analitik hesabatlıq sisteminin yaradılması layihəsinin tamamlanması Mərkəzi Bankın informasiya bazasının tam elektronlaşması istiqamətində həlledici əhəmiyyətə malikdir. Bu layihə Mərkəzi Bankın məlumat bazası ilə digər dövlət qurumlarının məlumat bazaları arasında çevik informasiya mübadiləsinə də şərait yaradır. Bank sektorundan, maliyyə sektorundan bütün məlumatlar elektron daşıyıcılarla sistemə daxil olur. Orada avtomatik rejimdə emal olunur və orada çıxış göstəricilər avtomatik olaraq deməli formalaşır. Yəni bu həm dəqiqlik baxımından, həm də vaxt baxımından xeyli qənaət deməkdir. Çünki banklar hesabatları toplayırlar, onları özləri analiz edirlər, sonra ani olaraq bunların hamısını elektron formatda Mərkəzi Banka göndərilir. Yəni burada bizim fiziki işimiz də xeyli azalıbdır. Qabaqcıl beynəlxalq standartlara uyğun işlənmiş bu sistem ən son texnoloji tələblərə cavab verir. Sistem informasiyanın interaktiv təsvirini, onun avtomatik rejimdə müxtəlif formatlarda keçirilməsini, hər bir icma göstəricinin ilkin mənbəyinə qədər saniyələr ərzində detallaşmasını təmin edir. Növbəti mərhələdə Mərkəzi Bankın informasiya bazasının daha da zənginləşdirilməsi, onun çoxsaylı kənar informasiya mənbələri ilə qarşılıqlı inteqrasiya istiqamətində fəaliyyətin davam etdirilməsi nəzərdə tutulur. Nərmin Əhmədli, Zümrüd İbrahimova, Elvin Acəliyev, Yurd Xəbər.